Elədir Elman. Artıq Azadlıq meydanında 26 iyun Azərbaycan Silahlı Qüvvələri günü münasibəti ilə Bakı şəhərində keçiriləcək hərbi parada hazırlıq başlayıb. Artıq ikinci gündür ki, meydanda tribunanın və qonaqların yer alacağı səhnənin hazırlanmasına start verilib. Daha əvvəldə xəbər verdiyimiz kimi, Azərbaycan Silahlı Qüvvələrinin 95 illiyinə həsr olunan parad müstəqillik dövründə silahlı qüvvələrin 4-cü hərbi paradı olacaq. İlk hərbi parad 1992-ci il oktyobrun 9-unda, ikinci hərbi parad 2008-ci ildə, üçüncü hərbi parad isə 2011-ci il iyunun 26-sında keçirilib. Hərbi parada iştirak edəcək şəxsi heyətin hazırlıqları da davam etdirilir. Gələn həftədən isə Bakı səmasında təlimdə iştirak edəcək Azərbaycan hərbi aviasiyasının təyyarə və helikopterlərinin təlim uçuşları planlaşdırılır. Əvvəlcə ki paradda olduğu kimi, bu dəfədə Azərbaycan silahlı qüvvələrinin maliyyətlərinin son illərdə sahib olduğu ən müasir silah və hərbi texnikaların nümayişinə zərlət tutulur. AP agentliyi ös hərbi mənbələrinə istinadən xəbər verir ki, Paratda əvvəlki illərdə keçid edən hərbi texnikalar, modernləşdirilmiş T-72 tankları, BMP-2 və BMP-3 tipli piyadaların döyüş maşınları, modernləşdirilmiş BTR və BMD-lər, BTR-80, Cobra ZPT, Storm tipli zirehli maşınlar, Azərbaycan ordusunun inventarına yeni daxil olmuş döyüş tankları, hava hücumundan müdafiə sistemlərlə yanaşı, Azərbaycan inventarına yeni daxil olmuş müxtəlif markalıq döyüş maşınları, yüksək manevrli nəqliyyat vasitələri, yeni hava hücumundan müdafiə sistemi, reaktiv atəş sistemləri, həmçinin İsraildən alınmış yeni pilotsuz uçuş aparatlarının, yeni döyüş və nəqliyyat helikopterlərinin nümayişi planlaşdırılır. Pameradda ilk dəfə olaraq hərbi aviasiyanın yeni Mi-107 və Mi-35M helikopterləri iştirak edəcək. Keçiddə ən çox şəxsi heyətlə Müdafiə Nazirliyi təmsil olunacaq. Müdafiə Nazirliyinə məxsus hərbi təhsil müəssərlərlə yanaşı, hərbi dəniz qüvələri, dəniz piyadaları, həmçinin ordu birləşmələrinin şəxsi heyətləri ariza kolon halında keçid edəcək. Parada şəxsi heyətin sayına görə ikinci yerdə Dövlət Sərhəd Xidməti olacaq. Daxili qoşunlar, mülki müdafiə qoşunları, Milli Qüvvə isə 100 nəfərlə təmsil olunacaq. Bu ilki paradın əsas prioritetlərindən biri də dənizlə bağlı olacaq. Azərbaycan Hərbi Dəniz Qüvvələrinin gəmləri ilk dəfə olaraq müasir cəmiyyətlərin raket kompleksləri və artilleriya silahları ilə silahlandırılmış şəkildə Bakı Boxtasında yer alacaq. Bundan başqa Bakı Boxtasında Dövlət Sərhəd Xidmətinin, sahil mühafizəsinin və Fövqəladə Hallar Nazirliyinin gəmləri də paradda dənizdə dəstək verəcək. Bu dəfəki pəradda yerli hərbi sənaye məhsullarına xüsusi diqqət yönəldiləcək. Nəqliyyat vasitələri üzərində Azərbaycan müəssisələrinə istehsal edilmiş 10.7, 14.5, 7.62 mm çaplı snayper tüfəngləri, minatanlar, 107 mm çaplı reaktiv atəş sistemi tribun önündən keçid edəcək. Müdafiə sənayesi nazirliyinin Paramount Group şirkəti ilə birgə istehsal etdiyi Matador və Marauder tipli minaya qarşı qorumalı nəqliyyat vasitələri hərbi texnikalar bölümündə yer alacaq. Bunula yanaşı yerli istehsal olunan plümyotlarla təchizlənmiş Gürzü adlı patrul maşını, hətta belə BRD maşınının bazasında hazırlanmış. Kəşfiyyat diversiya döyüş maşını da paradda ilk dəfə keçid edəcək. Mənim bu mövzuda çatdıracağlarım bu qədər. Elman